Sabiq İqtisadi İnkişaf Naziri Fərhad Əliyev və qardaşı Rafiq Əliyev Prezident İlham Əliyevə əfvlə bağlı müraciət edib. Vəkil Elton Quliyev faktı təsdiqləyərək deyib ki, keçmiş nazir və qardaşı ilə birlikdə anası Şövkət Əliyeva da dövlət başçısına əfvlə bağlı müraciət edib. Fərhad Əliyevin əfv olunması ilə bağlı məsələyə Ədliyyə Nazirliyi Penitensiar Xidmətinin İctimaiyyətlə Əlaqələr Şöbəsinin rəisi Mehman Sadıqov münasibət bildirib. Şöbə rəisi açıqlamasında deyib ki, əfv haqqında əsasnaməyə uyğun olaraq hər bir məhkum müəyyən müddət cəza çəkəndən sonra əfvlə bağlı ölkə prezidentinə müraciət etmək hüququna malikdir. Bu halda bütün müvafiq sənədlər və məhkumun ərizəsi aidiyyatı üzrə prezident administrasiyasının əfv üzrə sektoruna göndərilir. Xatırladaq ki, sabiq İqtisadi İnkişaf Naziri Fərhad Əliyev 2005-ci il oktyabrın 19-da parlament seçkiləri ərəfəsində öz xidməti kabinetində həbs edilib. Məhkəmənin qərarı ilə Fərhad Əliyev 10 il müddətinə azadlıqdan məhrum edilib.